bir xanım müğənni. Deyir ki, ay, mən belə eşitmişəm toy ki... Toy etməmsən, ailə qurmamısan. Kimdir uşağının atası? Vasifdən qalmaqallı açıqlama. Sözü gedən bu video sosial şəbəkədə heç kəs tərəfindən bir mənalı qarşılanmayıb. Biz də sizlər üçün yepyeni videonu hazırlamışıq və sizlərə təqdim edirik. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Kimi, buna yana... Bir xanım müğənni deyir ki, ay, mən belə eşitmişəm ki, xəsis. Ha, deyir, ən xəsis müğənni. Vasif mənərəmdir. Elə eşitmişəm. Mən də köməkçilərimə, işçilərimə tapşırdım. Bundan bir maraqlansınlar. Əgər lağ eləməsəydi, lağlağa kimi ilişkəndlə buna yanaşsaydı, yanaşmasaydı daha doğrusu, ki, ən xəsis müğənni Vasif mənərəmdir. Ciddi desəydi ki, ən xəsis müğənni Vasif mənərəmdir. Onda mən çox-çox hamıdan özür istəyirəm. Mən oturub ən azından dərindən düşünərdim ki, görəsən mən bu xanımı nə vaxt harasa aparıb onun pulunu verməmişəm. Mən belə düşünərdim. Amma elə düşünmədim, çünki lağlağa inənədi. Qaldı ki, mən dedim işçilərimə tapşırdım, bunlar maraqlandılar. Mən eşitdim ki, bu xanım heç ailə də qurmuyor. İndi mən də sual verirəm. Sən ailə qurmamsan, toy eləməmsən. Mən sənə deyirəm, sənin uşağın atası kimdir? Deyirəm sənə. İndi mən də səndən soruşuram, kimdir sənin uşağın atası? Adamı mərdi qova-qova namərd eləməyin. Gedin işinizlə məşğul olun.